Bakıdaki cəza çəkmə müəssisələrinin birində ölüm hadisəsi baş verib. Penitensiar xidmətin Nərimanov rayon ərazisində yerləşən 10 saylı cəza çəkmə müəssisəsində saxlanılan məhbus, 2000-ci il təvəllüdlü İmran Nərimanoğlu Nağiyev qəfil vəfat edib. İlkin müayinələrdən sonra 22 yaşlı məhkumun infarktdan öldüyü müəyyən edilib. Faktla bağlı Nərimanov rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, Nağiyev bir neçə ay əvvəl Bakı Ağır Cinayətlər Məhkəməsində qəsdən sağlamlığı ağır zərər vurmaqda ittiham olunaraq 4 il müddətinə azadlıqdan məhrum edilmişdi.